Bakı şəhəri Xətai rayonu Gəncə prospektində kooperativ bina hesab olunan ümumilikdə 15 tikilinin sakinlərinin həyatı təhlükə qarşısındadır. Binaların arxasında olan təpə sürüşməyə meyillidir və qayalıqlarla əhatələnib. Sakinlər deyir ki, Sovet dövründə tikilən binaların nə zamansa təhlükə ilə üz-üzə qalacağı mümkünsüz hesab olunub. Lakin son illərdə görünən təpənin üzərində tikilən yeni fərdi evlər bu təhlükəni hər gün biraz da artırıb. Artıq binaya qalxan pilləkənlər demək olar ki, çox bərbat bir vəziyyətə düşüb, qalxmaq mümkün deyil. Gördüyünüz kimi təmiz dağılıb istinad divarları. Binanın arxasında yerləşən bu dağ günü-gündən sürüşərək üstümüzə gəlir. Üstündə çəkisi tonlarla olan qayalar var ki, hansı ki altına artıq yağışlar yuyub yuxarıda çəksəz görəcəyik. O qayalar yəni hər an yağış yağanda düşüb aşağı gələ bilər. Buradan maşınlar keçir, məktəbli uşaqlar keçir, bu binada yaşayan sakinlər keçir ki, birinin üzərinə düşsə bu faciə ilə nəticələnə bilər. Sakinlər görünən təhlükəni gecikdirmək üçün əllərindən gələni edirlər. Amma əllərindən gələn ərazidə ağac əkməkdən daha böyük bir tədbir deyil. Həmin ağacların isə sürüşmənin qarşısını ala biləcəyi ağlasığmaz görünür. Qabarmış istinad divarları, uçan pilləkənlər, özlü görünən bina. Bunlar hələ ilk baxışdan nəzərə çarpan məqamlardır. Yağış yağdıqca evdən çıxıb bu dağa baxanda o torpağın necə sürüşüb gəldiyinə rahat şəkildə baxmaq olur. Bəxtimiz onda gətirib ki, yağışlar elə çox yağmır. Az da yağsa, burada biraz yuxarı çıxsaq, torpağın altının necə nəm olduğunu görə bilərik. Hamısı səbəb odur ki, artıq altı sudur. Ümumilikdə bu məhəllənin sakinləri olduqca fəaldılar. Yeganə əyləncə yerləri olan stadionun ərazisini öz zəhmətləri hesabına təmizləyiblər. Eləcə də qarşılaşdıqları problemlər haqqında dərhal uyğun təşkilatlara məktub ünvanlayırlar. Yeri gəlmişkən sakinlərin yeganə problemi sürüşmə təhlükəsi deyil. Onlar hər an avtomobil təkərləri altında qalmaqdan da qorxurlar. Belə ki, binadan çıxan sakin özünü birbaşa şütüyən avtomobillərin arasında görür. Bu isə nəinki az yaşlılar, eləcə də böyüklər üçün olduqca təhlükəlidir. Xüsusilə də axşam saatlarında ərazinin işıqlandırılmadığını nəzərə alsaq, vəziyyət daha da qorxulu görünür. Naxçıvanskin keçən kimi günəşliyə qalxmağa yol var idi. Beton yol salınanda həmin yol bağlandı artıq ora girmək üçün. Girməyə Sövsan yoluna, Baku basın qabağından fırlandı, zığa çıxıb, zığdan təzədən beton yolu oradan gəlib çıxıb günəşliyə getmək olur. O yol uzun olduğu üçün artıq nəqliyyat vasitələrinin sürücüləri oradan getmirlər, gəlirlər, çıxırlar rahat yol kimi bu binanın düz blokun qabağından keçirlər, yol kimi istifadə edirlər. Axşam vaxtı burada uşağın əlini buraxıb 2 dəqiqə rahat yananmazsan. Pilləkən belə gündədir, yəni qalxmaq olmur, düzəldən baxan yoxdur. Sonra uşaqlar keçir buradan. Yəni hərə bir qaraj dikib, hərə bir şey eləyib keçmək mümkün deyil. Bunu nəsə bir nəzarət edən adam olmalıdır da yəni. Bu yanda ondan sonra bu yanda tikiblər səkiyin üstündə biz düşüb asfaltla gəlirik. Məsəl üçün maşın vura bilər. İndi vurmayıbdı, vura bilər də Lüboy vaxtı. Buna baxan yoxdur. Nəvələrimiz çölə çıxa bilmir. Dəfələrlə mənim nəvəm maşının altından zorla çıxardıblar. Bura olub tras. Bunları bir çare kılmaq lazımdır ya yox. Veribdi bizə pulla, misal üçün ev almışıq, cəmaat pulsuz alır oturur. Biz pulla ev almışıq, deməmişik ki, gəlsə bura tras olsun. Sakinlərin bir də nəqliyyat problemi var. Onlar əvvəl yaşadıqları əraziyə avtobus gəldiyini, son vaxtlar isə bundan məhrum olduqlarını bildirirlər. Nəticədə sakinlər az qala alpinist kimi sınıq salxaq, qorxulu pilləkənlərlə evlərinə uzun bir yol gəlməli olurlar. Əvvəllər bura 247-247 A gəlirdi, məktəb tərəfə bu tərəfə. Gün-günə yaşlaşırıq, maşınımız yox, körpə uşaqlı, əli yüklü. Biz nətər o podiumu, bax, dayana-dayana, ürəyim xəstə, anjı olunmalıyam, oluna bilmirəm mən. Misal üçün, yüklə mən çıxıram bura. Bir avtobus olaydı, buradan bura heç olmasa, piyada heç olmasa bir addım yolu gələrdik. Nəinki biz podiumu, bu boyda yolu biz gəlirik. Sakinlərin nəqliyyat problemini Bakı Nəqliyyat Agentliyinə çatdırdıq. Qurumun mətbuat xidmətinin rəhbəri Mais Ağayev bildirdi ki, əraziyə baxış keçiriləcək. Təbii ki, əgər ərazinin yol infrastrukturu ilk növbədə imkan verirsə və həqiqətən də həmin ətraf ərazilərdən beləlikdə ictimai nəqliyyat vasitələri keçmirsə və əhalinin ciddi şəkildə ictimai nəqliyyata tələbatı varsa,
Təbii ki, bu zaman vətəndaşlarımızın rahatlığının təmin edilməsi üçün həmin istiqamətdə ya mövcud marşrut xətlərindən hər hansı birinin hərəkət sxemi o hissəyə qədər dəyişdirilə bilər və yaxud da həmin hissədən müxtəlif şəhərin müxtəlif yerlərinə daha çox tələbatın olduğu istiqamətlərdə marşrut xəttinin təşkili ilə bağlı addımlar atmaq mümkündür. Amma yenə də qeyd etmək istərdim ki, ilk növbədə ərazi bir təhlil olunmalıdır. Həm ərazinin belə deyək də keçən marşrut xətləri təhlil olunmalıdır, həm də ərazinin yol infrastrukturu təhlil olunmalıdır. O ki, qaldı sakinlərin əsas probleminə, bununla bağlı Xətai rayon icra hakimiyyətinə üst tutduq. Qurumdan həmin ərazinin həqiqətən də sürüşmə zonası sayıldığını təsdiqlədilər. Onu da qeyd etdilər ki, gələn həftədən başlayaraq sözü gedən ünvanda bərkitmə və müəyyən təmizlik işləri görüləcək. Biz də problem verilişi olaraq görülən işləri işıqlandıracağımıza və bu məsələni daim diqqətdə saxlayacağımıza söz veririk.